Salam, hər vaxtınız xeyir olsun. Biz yeni yasamal yaşayış massivi Əsəd Əhmədov küçəsi 6C ünvanındayıq ki, kadrlardan da gördüyünüz kimi bir neçə dəqiqə öncə məhz burada yangın hadisəsi baş vermişdi. Dedim ki, yangın məhz bir yaşayış obyektində baş verib ki, məhz bu ərazi, bu obyekt birinci mərtəbədə yerləşir ki, həmin andaca məhz yangın söndürənlərimiz tərəfindən yangına müdaxilələr edilmişdi və yangının digər mərtəbələrə keçməsinin qarşısı alınmışdı. İlkin ehtimallara görə yangın məhz qısa kapanma nəticəsində baş verib. Təbii ki, hadisə ilə bağlı araşdırmalar aparılacaq. Dəqiq informasiyanın, yangının nədən baş verdiyi detallı şəkildə məlum olacaq ki, əsas diqqət çəkdiyimiz nüans onlardan biridir ki, məhz bu ərazi hündür mərtəbəli binadır və onun birinci mərtəbəsində yangın hadisəsi baş verib. Məhz qeyd edim ki, yangına ilk dəqiqələrdən müdaxilə olduğu üçün ikinci mərtəbəyə keçməsinin qarşısı alınmışdı. Hər hansısa bir insanımızın sağlamlıqla bağlı bir problemi yoxdur. Dedim ki, ancaq yangın baş verən ərazidə müəyyən əşyalar yanmışdı. Ümumiyyətlə qeyd edim ki, hadisə ilə bağlı daha ətraflı təfərrüatları digər efirlərimizdə tamaşaçılarımızla bölüşməyə çalışacağıq. Hələlik bizdən bu qədər deyirik. Bunun sözü sizdədir. Çox sağ ol Röyə, ətraflı məlumata görə.